Bugün səhər saatlarında Bakıya yağan yağışdan sonra asfaltın köpüklənməsi müşahidə olunub. Bunun nədən qaynaqlandığı ictimaiyyətdə sual doğurub və narahatlıq yaradıb. Global İnfo-a danışan nəqliyyat eksperti Aslan Əsədov sözü gedən vəziyyəti atmosferin çirkli olması ilə əlaqələndirib. Onun sözlərinə görə, həmin köpüyün yuyucu tozu ilə əlaqəsi yoxdur. Köpüklənmə həm də asfalt qatqıları ilə bağlıdır. Bilirsiniz, asfaltın üzərində həm atmosferin çöküntüləri, həm də maşınların özlərinə yapışan kirli maddələr olur. Su dəyəndə isə köpüklənmə baş verir. Aslan Əsədov deyib ki, atmosfer çirkli olduğu üçün yağışla bərabər digər materiallar da asfalta hopur. Çoxu elə bilir ki, yolu sabunlu su ilə yuyurlar deyə köpüklənir. Qeyd edim ki, köpük işlək yollarda olur. Su çox olanda yox, az yağış yağan zaman köpüklənmə effekti yaranır. Statın sonu. Mətni səsləndirdi Zahira Akif qızı. Əziz izləyicilər, xəbərlərdən məlumat almaq üçün kanalımıza abunə ola bilərsiniz.